Bilemle gene sual verirsin bana. Perviz hoş geldin. Esme çok sağ ol. Gülyeva çok sağ ol hayatım. Hoş geldin Nayla. Sibir güzeli. Biz güzel sahardan. Çok sağ ol. Ceyhun Bey hoş geldin. Benim değerli dostum, can dostum. Her şey sen gelesen. Perviz çok sağ ol güle güle. Yok, öz gözlerim değil, Leza değil. Beşiz çok sağ ol. Ben de sizi seviyorum, çok sağ olun. Canlarım benim, reylerim benim. Ekran beğeni dostlar, xayiş eləmək hepinizi. Hə, arıqam, kök başqa şeydir kızlar, kök 150 kilodur. Kök, gombul başka şeydir, canlarım benim. 74 kilo olmuşam da, benim çekim elə olub. Yani ben, o demektir ki, yani gombul demektir o. O balığatda demektir. Gombul 150 kilo olur, 200 kilo olur. Canlarım benim. Elə buradan görürsən de beni. Bəli, kifirlərim özümündür. Yaxşıyam, ölürsən yaxşı. Ən gözəl yerlərin bir nə gündədir. Sənin baxışın dünyaya o gündədir. Mən səni qınamıram. Ay konşinli. Səsvan biberiyə vurmuşam, laf gözəl. Altından gənə gəçəyə vurmuşsan, qızım. Sənə biberiyə vurursan. Yoga çayı nədir? Bax, məni elə paylaşım var. Heç mən o çayı tanımam. O nə çaydır yoga çayı? Almayın, aldanmayın qızlar. O çayı almayın. O mən deyiləm. Valla deyiləm. Şahin çox sağ ol. Minnətdaram. Təşəkkür. Türkan öpürəm, var olun. Kök deyəm, kök deməyin də. Kök başqa şeydir, ürəklərim. Kök başqa şeydir. Mən çayla. Çayın da adı Katalina çayıdır. Katalina. Ekran bəyənən dostlar. Hoş geldin Sveta. Çok sağ ol Alaya, minnettarım. Kökdən də bəs dolu, dolu deyək də. Axşamınız xeyir olsun. Yunus görmürəm yazıbı. Axşam saçıma şey vurdum, nə donadı, biberiyə vurdum, rozmarin. Tapmışam, ağırıb rozmarin otunu tapdım. Darçın vurmuşam, bir də zəncəfil. İki gün saçımı oynan diblərini masaj edirəm. Bir də qaldı gələn həftəyə. Üçə gələn həftə üçə nə edirəm? Gələn həftə yağlarımı vuracam Allahın izni ilə. Gələn keçək yağımla rozmarin yağımı vuracam. Bu qədər. Axır, İslam, sən tapdın, sabunum gəlir də, hə? Haçan gəl, gələn ay? Ay yarım. Ay yarım, haçan düşür onda. Maydan sonra. Hə, bu mıncıq gözəldir. Mənə yaxşı bu. Haçan, maydan sonra, hara gələcək? Xoşlu gələcək, özümdə. Doğrudan, yuyacam əbəbə, nə yuyacam, onu saçmı? Hə. Qızlar, o kitaylar şeyleri, reklam edir, bazı sabun var, böyle yumru. Saçın. Ona axır tapdım, axı Kitaydan. Kitaydan vurdurdum onu. Günay xanım, yazın Rövşənin özündən, soruşun özündən. Olar? Xeyr, mənim İslam, İslam, gəl bura, İslam. İslam, gəl bura, tez bura, gəl tez. Gəl bunu çək. Bunu çekeyim ben, bunu çekeyim. Tez, tez. Çekmem de ama əbədi blokluyum. Çektim bebe. Hə, çek onu, geçen çek, deyə düşsün. Hə, vizyo. Çok sağ ol, Aytural, minnettarım, çok sağ ol. Saçımı mən öz şampunla yoram, qatlı şampunlarla yoram. Yəni bu qədər.
Qaçıq yan, yəni saçımı bir şeyə örgətmirəm. Yəni belə lord ilə desək, saçımı avara qoyuram.